Salam əziz şagirdlər, bu gün biz 6-cı sinif təbiət dərsliyindən bitki və heyvanların yoluxucu xəstəlikləri haqqında məlumat alacağıq. Öyrənmişdik ki, biz patogen nəyə deyildi və sahib nəyə deyildi. Yoluxmuş orqanizm sahib, xəstəlik törədənlər isə patogenlər adlandı. Şəklə diqqətlə baxsanız, burada xəstəliyə yoluxmuş bir ağac yarpağı görəcəksiniz. Siz bunu bu rəngdə də görə bilərsiniz, tünd qara da görə bilərsiniz, ağımtıl, bozuntul rəngdə də görə bilərsiniz. Məlum məsələdir ki, bu cür görüntüyə sahib olan bitki tez bir zamanda məhv olur və onun solub, quruyub yoxa çıxır. Bu xəstəliyi mikroorqanizm olaraq bakteriyalar, göbələklər törədə bilərlər. Bunun üçün hansı növ patogenlər var, hansı növ xəstəliklər var bitkilərdə, gəlin onlarla bugün tanış olaq. Bitki patogenləri müxtəlif əlamətlərinə və simptomlarına olan xəstəliklərə səbəb olurlar. Bunlarla biz bu simptomları müayinə etməklə, dəqiqləşdirməklə, müəyyən etməklə yoluxmanın qarşısını ala bilmək üçün müxtəlif cür müalicə üsullarından istifadə edə bilərik. Hansılara rast gəlmişdir? Qara ləkə, mozaika, qara ləkəlik və pas. Nədir qara ləkə? Gördüyünüz kimi yarpaqların üzərində, əsasən bu qızılgül kollarında, itburnu kollarında rast gəlinir. Yarpaqda kiçik qara ləkələr olur və onlar saralıb tökülməyə başlayırlar. Mozaika isə əsasən bu tütün mozaikası kimi deyilir, bu virus xəstəliklərə aiddir. Bitkilərin yarpaq gövdəsində və gövdə yumurlarında, kök yumurlarında rəngsizləşmə müşahidə olunur ki, yarpaqda qıvrılmalar müşahidə olunur. Ona görə bunlar sanki bir-birinin üzərinə yığılmış yarpaq görüntüsü əmələ gətirdiklərinə görə bunlara mozaika virus xəstəliyi deyilir. Qara ləkəlik isə biz heyvanlardan, bitkilərin üzərində ən çox pomidorlar bizim rastımıza çıxır ki, sanki pomidorun üzərində sarı və qara tünd ləkələr olur ki, bunlar bakteriyal xəstəlikdir və bitkinin yarpaq, gövdə və meyvələr üzərində çürüklər, qurumalar və solmalar əmələ gətirir. Pas göbələyi isə əsasən bu demək taxıl bitkilərində özünü göstərir. Göbələk xəstəliklərinə aiddir. Yarpaqlarında, bəzən də zoğlarında əmələ gələn rənglər bir müddətdən sonra qırmızımtıl və narıncı rəng olur. Bu verilən xəstəlikləri nəyə diqqət yetirməliyik? Hansılar bunlarda virus mənşəlidir? Mozaika virus mənşəlidir. Hansılar göbələk mənşəlidir? Götürürük. Göbələk mənşəli olan qara ləkəni, bir də pası götürür ki, göbələk mənşəlidir. Hansı bakteriyal mənşəlidir? Qara ləkəlikdir. Virusu oldu nə? Mozaika aid oldu. Sonra, şəklə diqqətlə yetirsəniz, bu sitrus xərçəngi adlanan bir xəstəlikdir. Burada yaşıl rəng, məsələn, limon üzərində göstəribdir. Yaşıl rəng qəhvəyi rəngə çevrilmişdir ki, bu fotosintezi təsir göstərir. Yəni, fotosintez artıq zəifləməyə doğru gedir və meyvələrdə qəhvəyi ləkələr rast gəldiyinə görə vaxtından əvvəl qopub düşürlər. Patogen orqanizmlər bitki və heyvanlarda da xəstəliklərə səbəb olurlar. Qeyd etdiyimiz kimi limondur, əncirdir, banandır və bəzən otaq bitkilərində biz bunlara rast gələ bilərik. Və bu zaman bu xəstəliklər yayılan bitkilərdə məhsuldarlıq aşağı düşür, qida keyfiyyəti aşağı düşür, məhsuldarlıq dediyimiz kimi azalmış oldu. Göbələk xəstəlikləri insanda necə ki, ayaq göbələyi əmələ gətirirsə, mikroorqanizm olaraq, yəni patogeni əmələ gətirirsə və həmçinin bəzi növ heyvanlarda da ciddi xəstəliklərdə qədər olmasa da ən azından xəstəliklər törədirlər. Bitkinin bütün hissələrinə kök, gövdə, yarpaq, çiçək, meyvə, toxum kimi hissələrinə təsir göstərirlər və bu bitkinin toxumalarına əsas daxil olmalıdır. Virusdur, bakteriyadır, göbələkdir, bitkinin toxumasına daxil oldusa, istədiyi vəziyyətdə, istədiyi formada inkişaf elə orqanizmi məhv edə bilər. Nəticədə bitki zəifləyir, inkişafdan qalır və bir müddətdən sonra isə məhv olurlar. Tütün mozaika virusunu, baxın, burada diqqət yetirin. Bu yarpaqlarda sarı ləkələr olur ki, səbəb olduğu xəstəliyin əlamətidir ki, onlar yarpaqları sərnəkdə olmalıdır. Fuzarium xəstəliyində isə torpaqda patogen göbələklər, yəni patogen göbələklər, yəni göbələk mənşəlidir, gəlin belə deyək. Demək, fuzarium göbələk mənşəlidir və bitkinin cücərtisinə və köklərinə daxil olaraq su borularını zədələyirlər ki, nəticədə su borusu zədələndikdə su çəkə bilmədiyinə görə qeyri-üzüm maddələr, üzüm maddələr sintez olunmur, nəticədə isə biokütləsi azalır və bitki məhv olur.
Xəstəliklərin yoluxması insanlar üçün də nadir baş verə bilər. Bitki virusları əsasən bitki mənşəli qidalar və sular vasitəsilə yoluxmuş olurlar. Həşərat virus üçün daşıyıcıdır. Sahib orqanizm isə həm həşərat da ola bilər, məsələn malariya parasitində, həm də insan da olmuş ola bilər. Bakteriyalar, viruslar, göbələk dedik ki, müxtəlif növ xəstəliklər törədirlər. Bir növ bakteriya xəstəliklərindən biri də vərəmdir. Heyvanlarda bu xəstəliyə rast gəlinir. Bunlar heyvan və insanların qanlı öskürməsinə, arıqlamasına, bəzən də ölümünə səbəb olur. Vərəm öskürək və askırma zamanı hava damcı yolu ilə daxil olur. Malqara əsasən sürü halında yaşadığı üçün xəstəlik yoluxmuş orqanizmdən digərlərinə asanlıqla ötürülür. Nəticədə biz həm heyvanın südündən, ətindən istifadə etdikdə zəncirvari olaraq bu xəstəliyə yoluxmuş ola bilərik. Bu patogenləri öldürmək üçün təsirsiz hala gətirməkdən ötürü inəkdən sağlanan südü o dəqiqə içmək məsləhət deyil. Əti çiğ bişməmiş, yaxşı bişməmiş əti yemək də məsləhət deyil. Həmçinin ki, yenə qədərləmə etmək lazımdır ki, hər hansısa bir heyvana toxunduqdan sonra əlimizi gigiyenik qaydalara uyğun şəkildə yumalıyıq ki, əlimizi gözümüzə, ağzımıza aparan zaman viruslara, ümumiyyətlə bakteriyalara, mikroorqanizmlərə yoluxmayaq. Öyrəndiklərinizi tətbiq edin çalışmasına gəlin baxaq. Dünya miqyasında ictimai sağlamlıq problemi olan uzun və müddətdir ki, davam edən bastil və ya çöp şəkilli bakteriya tərəfindən törədilir. Söhbət burada vərəmdən gedir. Çünki vərəm çöp şəkilli və ya bastillərdir. İnsanların daha sıx yaşadıkları və işlətdikləri şəraitdə vərəm xəstəliyə daha sürətlə yayılır. Səbəb nədir? Çünki burada insan sıxlığı var. İnsan sıxlığı çoxdursa, orada artıq yaşam mücadiləsi artır və insanların bir-birinə təması da artmış olur. İnsanlar malqaraya necə yoluxur, nə kimi ziyan vurur, onlar həmin vərəm xəstəliyini tutulmuş heyvanın ətindən, südündən, bir sözlə onun məhsullarından istifadə etməklə bu xəstəliyə yoluxmuş olurlar. Ev tapşırığı olaraq öyrəndiklərinizi yoxlayın 1-2-3 yazmağınız məsləhətdir. Gəlin burada xülasə hissəsinə baxaq. Xəstəliklər dedik 2 cür olur. Yoluxucu xəstəliklər, yoluxucu olmayan xəstəliklər. Yoluxucu xəstəliklər insandan insana da keçir, heyvandan insana da keçmiş olur. Amma yoluxucu olmayanlar isə insandan insana keçə bilməz. Ümumiyyətcə hər hansı bir orqanizmdə varsa, olduğu kimi də onda qalır. Hansı növ infeksiyon xəstəliklər keçə bilər yollarını? Hava damcı yolu ilə, qida və su vasitəsi ilə, fiziki təmas, yəni toxunuşla daşıyıcı heyvanlar, yəni hansısa bir həşərat gedib sağlam orqanizmaya qonur və ondan əvvəl hansı bir xəstə orqanizmanı sancıbsa, gətirib onun qanını digər sağlam insan orqanizmasının qanına yeridə bilər. Və yoluxmuş şəxsin bədən mayeləri təmas yolu, tutaq ki, kimsə zədələnibsə, onun bədəndəki qan mənim əlimə dəyməməlidir. Dəysə tez bir zamanda dezinfeksiya etməliyəm, yumalıyam, spirtləməliyəm. Çünki bilə bilmərəm mənim bədənimdə, əlimdə hər hansısa bir cızıq olarsa, həmin qan birbaşa mənim qanıma diffuziya edib xəstəlik törətməsinə səbəb ola bilər. Xəstəliklərə qarşı nə kimi qoruyucu tədbirlər var? Bədən infeksiyalarına qarşısının alınması, buna deyilir kimyəvi qoruyucu. Mexaniki qoruyucu isə demək istifadə olunanlar dəri patogenlərə qarşı sərtdir və burun tükləri toz səciklərini mikroorqanizmləri tutub saxlayır. Hüceyrə müdafiəsi əsasən leykozitləri göstərə bilər ki, ağ qan hüceyrələrdəki fagositoz yolundan qidalanaraq orqanizmə düşmüş yaş cisimləri məhv etmiş olurlar. Dərsimiz bu qədər uşaqlar. Məsləhət görə ümumiləşmiş tapşırıqlarda işləyəsiniz. İnşallah ki, nə aydın deyilsə şərh bölməsində qeyd edə bilərsiniz. Sağ olun.